Kanalımıza hoş gelmişsiniz. Hörmətli izleyiciler, sizden xahişim videonu izlerken beğeni fikirlerinizi yazın. Önceden teşekkürümüzü bildiririk. Haber verdiğimiz kimi, Polşada 2 aylık evladı ile Bilge İtkin düşen Azerbaycanlı kadının meyiti çayda aşkar edilir. İtkin düşmüş soydaşımız Adile Mehdiyeva'nın cansız bedeni Oder çayından tapılıb. Mərhumun evladının taleyi ile bağlı heç bir məlumat yoxdur. Xarici mətbuata istinadən bildirir ki, dedektiv Kşiştof Rutkovski ve komandası bir aydan çox müddətdə Adile Mehdiyeva ve onun 2 aylık oğlu Emin'in işi ile bağlı araştırma aparıb. Dedektiv bu hadisənin intihar olduğu qənaətindədir. Biz kadının evladı ile Bilge intihar etdiyi qənaətindəyik. En çox ehtimal olunan variant budur. Ola bilsin ki, bu hadisənin baş verməsinə səbəb Azərbaycan vətəndaşının üzləşə biləcəyi şok olub. Qadının əri kameradakı görüntüləri izlədikdən sonra başına gələnləri ailəsinə danışıb. Təəssüf ki, polis bu səs yazısını ictimaiyyətə yaya bilmir. Çox güman, qadın depresiyaya düşüb və buna görə də intihara meyilli olub.